Azərbaycanlı iş adamı Türkiyədə çalışan Mübariz Mənsimov Instagram hesabında şirkətində vakant yerlərə vakansiyanın olması haqda məlumat paylaşıb. Biznesmen Azərbaycan vətəndaşları üçün 300 yerə vakansiya elan edib. Mübariz Mənsimov: Dəyərli dostlarım, bacılarım və qardaşlarım, mənə hər zaman müraciət edirsiniz. Hamısını tək-tək oxuyuram. Sizin ürək sızladan mesajlarınızı oxuyub kömək edə bilmədiyim qədər yardım etməyə çalışıram. İşsizlikdən ailələrinizə baxa bilmədiyinizdən giləylənirsiniz. Bura gəmçi şirkətidir. Mənim də sizə təklif edə biləcəyim işlər sırf bu sahəyə uyğundur. Ona görə də şirkətdə bir araya gəlib yeni vakant yerləri açdıq. Gəmlərimizə əlavə 300 işçi götürəcəyik. Bu arada onu da sevinərək və qürurlanaraq deyim ki, gəmlərimizdə çalışan işçilərimizin 60%-ə həmvətənlərimiz Azərbaycan vətəndaşlarıdır. Amma bu işdə siz də bizə kömək etməlisiniz. Dənizçilik sənəti olmayan, amma bizdə işləmək istəyən dostlar. Bakıda artıq uzun zamandır anlaşdığımız və çalışdığımız iş ortağımız var. İlham Nəsirov, 055-226-48-99. O sizə düzgün istiqamət verəcək, dənizçilik kurslarına yönləndirəcək və siz də oranı bitirdikdən sonra bizim gəmilərdə işə götürüləcəksiniz. Maaşlarımız ailənizi saxlaya biləcək maaşlardır. Bizdən ofis işi gözləməyin. Bu bir dənizçi şirkətidir. Bizim pulumuz dənizdən çıxır. Biz bəzi məmurlar kimi haram yolla pul qazanmır, dövlətin cibinə girmirik. Xaricə pul qaçırtmırıq. Biz əziyyətlə, halallıqla qazanırıq və qazandığımızı yenə xalqımızın yolunda xərcləməkdən qürur duyuruq. Kaş ki, xaricdə yaşayan digər Azərbaycanlı iş adamlarımız da öz həmvətənlərimizə kömək olaydılar. Bizim dövlət güclü dövlətdir. Güclü dövlət qalması üçün birlikdə çalışmalı, insanımızın da güclü, savadlı, sağlam olmasına nail olmalıyıq. Oh, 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 oh